31 il həsrətində olduğumuz Laçın şəhərinə qayıdırıq. Bizim bütün uşaqlıq dövrümüz, həyatımızın ən gözəl hissələri Laçındadır. Azərbaycan Respublikasının prezidentinə minnətdarlığımızı bildiririk. Çox sevinirik. Sevincimizin həddi hüdudu yoxdur. Torpağımız azaddır, vətənimiz azaddır. Allah prezidentimizi qorusun, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bu günü bizə yaşatdılar. Yolumuz açılıb vətənə gedirik. Allah təala bu günü bizə bəxş elədi. Arzulayanlarımız yoxdur. Vətən arzulayanlarımız hamısını itirmişik. Allah onlara rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah ordumuza qüvvət versin. Bir də belə gün görməyək. Doğulduğum, boya başa çatdığım şəhərə köçmək, orada yaşamaq, təzədən 30 ildən sonra o şəhəri görmək. Mən 30 ildir yox, mən 35 ildir görürəm. Çünki mənim tələbəli illərim olub. Ona görə mənim üçün daha sevinçlidir bugün ki, mən gedib ata-baba yurdunu görmək. Bugün 22 ailəni təmsil edən 72 artıq keçmiş məcburi köçkün soydaşlarımız, Laçın sakinlərimiz öz doğma Laçın şəhərinə qayıdacaq. Təbii ki, onların həm məşğulluq problemlərinin, digər sosial problemlərinin həlli ilə bağlı qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi, aidəti olan dövlət qurumları ilə, qeyri-hökumət təşkilatları ilə, özəl sektor qurumları ilə birgə zəruri addımlar atıb.